Ötən gün İstanbul'da start götürən Texnofest 2021 Texnologiya, Mülki və Hərbi Aviasiya Kosmik Texnologiya Festivalı davam edir. Nüfuzlu beynəlxalq tədbir çərçivəsində Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevlə Baykar Makina şirkətinin rəhbəri, Türkiyə Texnologiya Komandası Fondunun idarə heyətinin sədri Xaluk Bayraktar əməkdaşlığa dair iki sənəd imzalayıblar. Bunlardan biri innovasiya və texnologiya sahəsi üzrə Bilim Bakı Mərkəzinin yaradılmasına dair əməkdaşlıq protokoludur. İkinci sənəd isə Dövlət Agentliyi ilə Baykar Makina şirkəti arasında dövlət özəl tərəfdaşlığı çərçivəsində memorandumdur. İndi biz İstanbul'a bağlanırıq. Ətraflı məlumatı festivala izam olunan əməkdaşımız Vəfa Ağbalayeva çatdıracaq. Vəfa, salam. İmzalanan sənədlər özündə hansı məsələlərə ehtiva edir? Həm sizi, həm tamaşaçıları salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi, həmin o imzalama törəni ilə, imzalama mərasimi ilə bağlı son məlumatları alacaq. Qeyd olunan kimi, imzalama Asan Xidmət və Türkiyə Texnoloji Vakfı arasında keçirildi. İki imzalama həyata keçirildi və digər imzalama isə, ikinci imzalama isə Asan Xidmət və Baykar şirkəti arasındadır. İndi biz son məlumatları Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri var yanımda, Ülvi Mehdiyev. Ülvi bəy, xoş gördük İstanbul'da sizi. Bax, iki imzalama töreni ilə bağlı, ümumiyyətlə, bu imzalardan sonra nələr həyata keçiriləcək, ümumiyyətlə, gözləntilər nədir? Son məlumatları ilə sizdən alaq. Təşəkkür edirəm. Bu Texnofest çərçivəsində çox uğurlu bir əməkdaşlığın əsası qoyuldu bugün. Həm Türkiyə Texnoloji Fondu ilə Asan Xidmət arasında və bu fondun əsas təsisçisi olan Baykar şirkəti ilə Asan Xidmət arasında iki saziş var. Bunun əsas mahiyyəti nədən ibarətdir? Burada artıq bir neçə ildir Bilim İstanbul deyə bir mərkəz fəaliyyətdədir. Burada gənclərə özlərinin proqram hazırlanması, drone istehsalı, drone üçün proqram təminatlarının hazırlanması və digər yüksək ixtisaslı texnoloji ixtisaslara gənclərə maraq oyatmaq üçün müxtəlif təlimlərin, treninglərin keçirilməsi burada həyata keçirilirdi. Eyni ilə Asan Xidmət mərkəzində Bilim Bakı deyə bir mərkəz biz birgə, deməli, Türkiyə tərəfləri birgə yaradacaq. Hansı ki, Azərbaycanlı gənclərimiz, yeni etmələrimiz müasir, innovasiya yönümlü, texnoloji yönümlü ixtisaslara yerlənmək üçün burada ilkin təlimlərə, treninglərə cəlb olunacaqlar. İkinci digər saziş hamımızın bildiyi Bayraktar deməli puallarını istehsal edən Baykar şirkəti ilə Asan Xidmət arasındadır. Biz birgə Bakıda deməli innovasiyalar araşdırma və tədqiqat mərkəzinin yaradılması haqqında bir saziş imzalayırıq. Burada da əsas məqsəd Baykar şirkəti və onun tərəfdaşlarının Azərbaycanda araşdırma və tədqiqat aparmaq üçün sifarişlərin verilməsi və burada araşdırma aparacaq şəxslərin yetişdirilməsi və birgə müəyyən texnoloji, innovasiya yönümlü tədqiqatların aparılması həyata keçiriləcəkdir. Hər ikisi düşünürəm ki, Azərbaycan ekosistemi üçün çox ciddi bir uğurlu nəticələrə gətirib çıxaracaqdır. Artıq sazişdən sonra əməli fəaliyyətə başlayırıq. İlk bu mərkəzimiz yanvar ayından düşünürük ki, yeni Asan Xidmət Mərkəzində artıq fəaliyyətə başlayacaqdır. Təşəkkür edirəm, uğurlu olsun. Amma dünən bizim stend haqqında biz çox məlumat veririk və ilk dəfə də Azərbaycan bu Texnofestdə iştirak edir. Siz də baxış həyata keçirdiniz, cənab Nazir də, Rəşad Nəbiyev də baxış həyata keçirdi. Bax, ümumiyyətlə, müşahidələriniz nə deyir? Ümumiyyətlə, maraq varmı? Və həmsöhbət olan şəxslər, sizinlə həmsöhbət olan şəxslər bizim stend barədə nə məlumat verirlər? Texnofest artıq bilirsiniz, İstanbulda bir neçə ildir keçirilir, artıq özünü doğrultmuş bir böyük bir layihədir. Bu il isə qeyd etdiyiniz kimi ilk dəfə də Azərbaycan startapçıları burada öz məhsullarla iştirak etdilər. Çox böyük marağın da şahidi olduq hamımız bir yerdə. Demək olar ki, Türkiyənin elm adamları, texnoloji şirkətlərinin nümayəndələri, eyni zamanda dövlət adamları Azərbaycan pavilyonu ilə tanış oldular, Azərbaycan startapçılarının məhsulları ilə tanış oldular və bizim özümüz də baxış keçirdikdə bəzi startaplar var ki, ilk dəfə idi onu görürdük. Kifayət qədər uğurlu gələcəyi ola bilən layihələrdir və Azərbaycan dövləti də bilirsiniz, bu innovasiya yönümlü fəaliyyətə ciddi dəstək verir, müəyyən proqramlar həyata keçirir. İstər bu, istər digər burada iştirak etməyən startapçılarımıza dəstək bundan sonra da göstəriləcəkdir. Təşəkkür edirəm, çox sağ olun. Bizim çatıracağımız informasiya bunlardan ibarət idi. Söz yenidən sizlədir, buyurun. Təşəkkür edirik Vəfa, sizə də, müsahibinizə də.